Bəzən deyirlər ki, tarix əslində müharibələrin tarixidir. Amma tarix həm də xalqların, tayfaların, insanların müxtəlif səbəblər üzündən bir yerdən başqa yerə köçməsi deməkdir. Əksər hallarda bu məcburi, zorla baş verən hadisədir. Köç dünyanın ən qədim rəvayəti, hətta müqəddəs kitablardakı hekayələrdən də xeyli əvvələ gedib çıxan insan fəlakətlərindən bəhs edən bir dastandır. Amma bir də var, kimlərinsə torpaqlarını, elini, evini, yurdunu işğal, zəbt etmək, gəlib onun yerində, yurdunda oturmaq vaxtı gəlib çatanda, ev sahibi öz evinə qayıdanda buradan getmək bir dərdə çevrilir. Bunu da başa düşmək olar, 26 il az vaxt deyil. Bu müddət ərzində hətta bir nəsil burada dünyaya göz açıb boya başa çatır, ondan sonraki gəlir. Ola bilər, ayrılmaq buradan ağır olsun, amma bir həqiqəti dönə-dönə yadı salmaq lazım gəlir. Bax, belə hallarda başqasının bədbəxtliyi üzərində xoşbəxtlik qurmaq olmaz. Bax, var idi, bizi doğma ocaqlarımızdan qaçqın salmışdılar. Heç ağlamağa, havanın əlverişsiz olduğu barədə düşünməyə belə imkan tapmırdı. 26 il az vaxt deyil, amma tarix üçün çox kiçik bir vaxtdır. Bir an deməkdir. Odur ki, bugün ermənilər və daha artıq onların havadarları, Rusiya mətbuatı, Kəlbəcərin qədim xristiyan abidələrini önə çəkib onları erməniləşdirməyə cəhd göstərir. Qafqaz Albaniyasına aid olan dini abidələrdir bunlar. Bugün biz bu abidələrin tarixi haqqında danışmaq üçün studiyamızdan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun aparıcı elmi işçisi, tarix üzrə fəlsəfə doktoru Natiq Alışovu dəvət etmişik. Natiq müəllim, gəlin birinci növbədə biz Alban xristiyan abidələri ilə Qriqoryan xristiyanlığı arasında fərqi müəyyənləşdirək. Çox sağ olun dəvətinizə görə. Qeyd edelim ki, Qafqaz Almaniyasında xristiyanlıq bizim İranın 1-ci əsrindən başlayaraq yayılmışdır. Lakin rəsmi dövlət dini olaraq 4-cü əsrdə Qafqaz Albaniyasında 326-cı ildə Alban çarı Urnar tərəfindən qəbul edilmişdir. Qafqaz Albaniyasının xristiyanlığın yayılması iki mərhələdə həyata keçirilmişdir. Birinci mərhələ demək, xristiyanlığın apostol dövrüdür. Həmin dövrüzdə Alban misyonerlərin fəaliyyəti Qafqaz Albaniyasında xristiyanlığın yayılması. İkinci mərhələdə artıq Qafqaz Albaniyasında xristiyanlığın dövlət dini kimi qəbul edilməsi prosesi ilə yekunlaşmışdır. Qafqaz Albaniyasında xristiyanlığın dövlət dini kimi qəbul edildikdən sonra Neçinci illərə düşürür? 326-cı ildə. Bildiyimiz kimi bu siyasi bu proses olmuşdur. Çünki xristiyanlığın yayılması bildiyimiz kimi müasir Türkiyə ərazisinde Bizans imperiyası ərazisinde, Roma imperiyası və sonradan Bizans imperiyası dövrü ərazisinde yayılıb fəaliyyət göstərmişdir. Birinci demək, Roma imperiyasında 325-ci ildə demək, dövlət dini qəbul edildikdən sonra bu proses həmin mərhələ bir il çəkməklə 326-cı ildə Alban çarı Urnar tərəfindən xristiyanlıq dövlət dini kimi qəbul edilmişdir. Deməli, Bizansa qədər artıq burada xristiyanlıq var idi. Bizansa qədər deyəndə, eyni proses həm Bizans ərazisində, Roma imperiyası ərazisində, sonraki dövrdə Bizans imperiyası ərazisində, həm də demək, Qafqaz Albaniyası ərazisində cəryan etmişdir. Yəni, bəs belə bir iddiaya necə baxırsınız ki, ermənilər burada yayıblar xristiyanlığı? Yox, ermənilərin yayılması, xristiyanlığı ermənilər tərəfindən yayılması tamamilə yanlış bir fikirdir. Çünki xristiyanlığın yayılması misyonerlik fəaliyyəti ilə birbaşa əlaqədir. Bu misyonerlik fəaliyyəti iki mərhələdən bölünür. Birinci mərhələ gəlir, demək, Suriya məktəbinin davamçıları tərəfindən yayılması. Bu dövlət dininə qədər çevrilməsi prosesi ilə yekunlaşır. İkinci mərhələ Yunan məktəbinin yayılması prosesi ilə, təlimçilərinin yayılması ilə davam edir. Burada artıq dövlət dini tərəfindən qəbul olduqdan sonra Albaniyada xristiyanlığın rəsmi dövlət dini elendirilməsi prosesi cəryan edir. Yəni, birbaşa xristiyanlığın yayılması və onun Qafqaz Almaniyasında dövlət dinçiliyinə çevrilməsində ümumiyyətlə, həmin dövrdə Cənubi Qafqazda ermənilərin fəaliyyəti demək olar ki, sıfıra bərabər idi. Yəni, onların burada Qafqaz Almaniyasında xristiyanlığın qəbul edilməsində heç bir rolları olmamışdı.
Qeyd edim ki, Qafqaz Albaniyasında Xristianlığın yayılması və dövlət dininə çevrilməsindən sonra Qafqaz Albaniyasında çoxlu sayda Xristian abidələri tikilib. Bu Xristian abidələrin də tikilməsinin yenə həmin o məktəblərin davamı olaraq inşa prosesi getmişdir. Birinci mərhələdəki Xristian abidələrin arxitekturası düzbucaq içərisində keşişin mehrab, altar hissədə düzbucaq içərisində altarın öz memarlıq əlini tapmasıdır. Bu, birinci Suriye məktəbinin arxitekturasıdır. O, məbədin əslində mərkəz nöqtəsidir. Məbədin dini icra, dini deməkdə, ibadətin icra olunduğu yerdir. Məbəd iki yerə bölünür. Birinci iclas zalı, yəni ibadətə gələnlərin orada ayinlərinə qulaq asması, ayinlərə həyata keçirilməsi. İkinci hissəsi isə keşişin fəaliyyətinin duracağı yer, yəni mərkəz isə. Burada fərq sonraki dövrdə, yəni bu Suriya arxitekturası ilə tikilən abidələr Qafqaz Albaniyası ərazisində ümumiyyətlə müasir Ermənistan dövləti, yəni Qərbi Azərbaycan ərazisindəki olan xristian abidələrin əksəriyyəti Suriya arxitekturası ilə inkişaf tikilmiş xristian abidələrdir. Lakin biz nəzərə alsaq ki, bu ikinci mərhələdə Bizans arxitekturası ilə yayılmağa başlayır. Bu Bizans arxitekturasının strukturu ondan ibarətdir ki, altar düz bucaq içindən kənara, kənarda öz əksini tapır. Necə ki, məscidlərdə altar cənub divarından bayır hissəyə çıxır. Aha. Eyni proses də həmin demək kilisələrdə öz həllini tapır. Yəni memarlıq nöqteyi nəzərdə. İkinci bir məsələyə gələk. Bunun məqsədi nə idi? Orada hər adı onun öz fəlsəfəsi var. Bəli, bunun demək üçüncü bir məktəbdə Roma xristian kilisələrinin arxitekturasıdır ki, orada üzə tamamilə fərqli biz arxitekturaya nəzər yazırıq. Bu nisbətən altar hissəyə mərkəzə yaxın hissədə demək inşa olunurdu. Yəni fəlsəfi Roma deyəndə Qərbi Roma nəzərdə tutulur. Qərbi Roma ərazisində. Bizansı çox vaxt şəhərdir. Qərbi Roma, Qərbi Roma ərazisində tikilən kilisələrdə xarakterik xüsusiyyəti fərqlidir. Burada digər bir fərq, məsələn, bildiyimiz kimi xristianlıq yayıldıqdan sonra müxtəlif təriqətlərə bölünür. Bu təriqətlərdə Qafqaz Albaniyası ərazisində yayılan əsas təriqətlərdən biri diofizitlik təriqəti idi. Yəni diofizit deyəndə nədir nəzərdə tutulur? Demək, İsa'nın təbiətinə münasibətdə, yəni İsa'nın iki təbiətli olmasını qəbul etmək, etməklə demək kilisənin altarının döşəmə səviyyəsindən, ibadət hissəsindən hündürlüyü ilə onun təbiətinin həm insani, həm də ilahi mənşəliyini qəbul yəni, edərək altarda onun fəaliyyəti döşəmə səviyyəsindən 50 sm-dən yüksək olmur. Amma monofizitlikdə, monofizitlik deyəndə, yəni İsa'nın təbiətinin, insanın mənşəyinin ilahi mənşəydə əriməsi nəzərdə tutulur və bu ilahi mənşəy, insani mənşəy ilahi mənşəyin içərisində əridikdən sonra İsa'nın artıq Allah kimi demək qəbul olunmasına görülmüş və bu da öz növbəsində altarın hündürlüyündə öz əksini tapır. Yəni monofizit kilisələrin altarı döşəmə səviyyəsindən 1 metr hündürlükdə olur və diofizit kilisələrin monofizit kilisələrin altarında fərq məhz onun açıq və qapalı olmasıdır. Məsələn, diofizit kilisələrində ibadətə gələn şəxs kilisədə keşişin altarda elədiyi hərəkətləri görməyə imkanı yoxdur. Çünki o altar qapalıdır. Yəni qapalı altardır. Yəni onun həm qapısı da içəridən təkrar ona qapı, altara çıxmaq üçün qapı yeri qoyulur. Yəni altara qapmaqdan. Amma monofizit kilisələrində yenə də keşişin yəni də bir növ ilahiləşməsi burada öz əksini tapır və o ibadətə gələnlərindən 1 metr yüksəklikdə olmalıdır və altar açıqdır. Yəni ibadətə gələnlər orada keşişin elədiyi fəaliyyəti görmək imkanı var. Yəni fərq bundadır. Sadəcə olaraq yəni diafizit o deməkdir ki, onlar İsa'ya baxırdılar həm insan, həm insan, həm də ilahi tanrı. İlahi amma kimi. Monofizit yalnız monofizit ilkin növbədə baxır ki, həm insan yəni, da, həm ilahidir, lakin ilahi mənşəy insani mənşəy ilahi mənşəydə əriyir. Yəni yəni onun bir ipasta, yəni bir sifətidir. Bəli, bəli, amma burada ikisi də hər ikisi, burada hər ikisi var. Yəni bəs indi bu Albanlarda hansı idi? Albanlarda əsas yayılma məhz diafizitdir. Təriqətidir. Lakin biz monofizit təriqəti deyə qəbul inkar edə bilmərik. Çünki müəyyən siyasi proseslər cərəyan edir. Məsələn, Bizans imperiyası Qafqaz Albaniyasında əsas istəyirdi ki, diofizit təriqəti fəaliyyətdə olsun. Çünki o, Bizansın ibadətdə olduğu təriqətidir. Amma bildiyimiz ki, Ərəb işğalları nəticəsində diofizitiyə müxalif monofizit təriqəti də var idi. Çünki o, İslam dinini onun qəti qəbul edə bilməzdi ki,
Onun bir simasında hem bu insan yok, o onunla bağlı değil. Bu siyasi bir siyasi bir aspekttir. Çünkü bu bölgede manafizit tarikatında olan şəxslər veyahut da əhali tayfalar Bizans'a muhalif idilər. Onun Bizans'ın verdiği əmr və qaydaya tabi olmurdu. Və onlar Ərəb işğalları nəticəsində məhz Bizans'a muhalif olan manafizit tarikatı Ərəblər tərəfindən dəstəklənməyə başladı. Və bu dəstəklənmə burada Qafqaz Albaniyasında ictimai siyasi prosesində öz əksini təsirini göstərir. Məsələn, qeyd edeyim ki, Alban knyazı Cavanşirin ölümündən sonra Mehranilər dövründə Alban knyazının öləndən sonra Yelizarın demək fəaliyyəti olur. Deməli bu neçinci bu düşür Yelizarın son fəaliyyəti düşür 687-ci ildə. 87-ci ildə. Yelizar çünki o işte o biz bildiyimiz kimi Cavanşir bir çox nöqtələrdən savaşlara qatılmışdı. Bəli. Həm ərəblərlə, həm xəzərlərlə, həm Bizansın özü ilə. Burada da yenə əsas məqsəd dini ictimai siyasi proseslərdə öz dövlətinin bütövlüyünü və müstəqilliyini qorunmasına yönəlmiş fəaliyyət idi. Lakin bəlkə əqidəsinin də, dininin də etiqadının da qorunması ilə bağlı idi. Lakin sonrakı dövrlərdə biz görürük ki, Yelizarın ölümündən sonra Alban Katolikosuna Nerses Bakur seçilir. Nerses Bakur seçilir, lakin ona Böyük Aran yepiskopu dilindən iltizam alır ki, sən dini nöqteyi nəzərdən diofizit təriqətinin daşıcısı olsan da, amma Albaniyada əsas aparıcı din monofizit təriqəti olacaq və sən Albaniyanın monofizit katolikos kimi fəaliyyətini davam etdirməlisən. O bundan iltizam alır və bu iltizam 14 il müddətinə davam eləyir. Yəni 14 il müddətinə davam eləyir. Lakin o Aran yepiskopunun ölümündən sonra, böyük Aran yepiskopunun ölümündən sonra bu həmin demək Alban demək katolikosun Nerses Bakur yaranmış ictimai siyasi prosesdən istifadə edir. Bu ictimai siyasi proses nədən ibarət idi? O dövrdə Alban çarı Varaz deməkdir. Bizansa səfərə gedir, öz ölkəsi ilə danışıqlarla bağlı Bizansa səfər, lakin Bizans imperatoru onu öz oğulları ilə birlikdə zindana salır. Orada onu həbs edib saxlayırlar. Alban çarısı Sparama bu ictimai siyasət prosesi öz xeyrinə dəyişməkdən ötürü Albaniyada təriqətin Bizansa doğru dəyişməsini istəyir ki, onun əri və uşaq oğlanları xilas olub geri qayıtsın. Bu prosesdə o Alban katolikosu ilə və Alban knyazları ilə müqaviləyə girirlər, ittifaqa girirlər və 701-ci ildə 699 və 701-ci ildə onlar Albaniyanın təriqətinin diofizit təriqətinə keçirilməsinə ilə bağlı saziş bağlayırlar və bu sazişdə ondan ibarət olur ki, onlar dinin istiqamətini məhz Bizansda olan təriqətlə uyğun həyata keçirsinlər. Bax, bu vəziyyətdən ermənilər necə istifadə edir? Bu vəziyyətdən ermənilər necə istifadə edir? Bunun digər bir nöqtəyi. Burada bir dənə maraqlı fakt var. Demək ki, bu da birbaşa Alban kilsələrinin altarı ilə bağlıdır. Orada Alban tarixçisi Masiyə Kalankaklı qeyd edir ki, Alban çariçası və Alban katolikosu Nerses Bakur və Alban zədəganları birləşərək diofizit təriqətinə keçdiklərinə görə Alban kilsələrinin altar hissələrini söktürdülər. Bu fərq, öndə mən sizə qeyd elədim ki, altarın fərqi nədən ibarətdir. Yəni, altarı monofizit təriqəti burada həkimanlığa cəhd göstərmişdi deyə, altarın hündürlüyü qalxmışdı. Məhz Alban kilsələrinin altar hissəsinin söktürülməsi məhz bu siyasi fəaliyyətlə bağlıdır. Yəni, burada kilsədə diofizit və monofizit kilsələrində fərq yalnız onların altarının döşəmə səviyyəsinin hündürlüyü ilə bağlıdır. Kəlbəcər, ümumiyyətlə Laçın, Cəbrayıl, Zəngilan, Qubatlı və digər Ağdam və digər işğal olunmuş ərazilərdə Alban kilsələri, saysız hesabsız Alban kilsələri vardır. Yəni bu Alban kilsələrinin bu qədər fəaliyyətdə olması qeyd edim ki, 20-ci əsrin 90-cı ilə qədər Azərbaycan ərazisində Alban kilsələrinin sayı məscidlərin sayından çox idi. Yəni, olduqca Alban mədəni irsi var idi. Sadəcə olaraq, bu irs İslamın yayılması ilə, İslam dininin yayılması ilə tədricən bu proses, məsələn, İslam dininin yayılması əsasən mənbələrdə qeyd olunur ki, sırf Aran bölgəsində, yəni Düzən bölgəsində yayılmışdı. Burada da, burada amma fərq nədən ibarətdir? Düzən ərazidə sual yaranır ki, niyə kilsə yoxdur? Amma Düzən ərazilərdə də Qafqaz Albaniyasına məxsus çoxlu sayda kilsələr olmuşdur. Burada kilsələrin tikilmə arxitekturası, yəni nədən istifadə olunub, kilsə inşa olunubdur? Bildiyimiz kimi, Aran bölgəsində kilsələrin tikintisi ancaq yerli tikinti ehtiyatlarının verdiyi baz əsasında tikilə bilərdi. Bundan ancaq
bünövrəsinə çaydaşı və yaxud da digər tuf taşlardan qoyub bünövrələr divarlarını çiğ kərpiçlər inşa edirlər. Məsələn bu nümunəni biz Mingəçevirdə, Bərdədə, Ağcabədidə görə bilərik ki, Alban kilsələrinin demək bünövrələrindən sonrakı proses çiğ kərpiçlə əlindədir. Amma bizim də əsrlər keçdikcə 2000 illik tarixi bir dövrdə o kilsələrin günümüzə qədər gəlib çatmaması məhz onların tikinti texnologiyası ilə bağlı. Amma dağlıq və dağətəyi bölgələrdə kilsə arxitekturası məhz əhək daşı və qaya daşlarından istifadəndən olmaqla tikilmişdir ki, məsəl üçün qaxla Kəlbəcərdə eynidir. Eynidir, bəli. Tikinti materialı eynidir. Yəni o qaya yəni, daşı da ola bilər. Yəni landşaftla əlaqədar olar. Bəli, landşaftla əlaqədar olaraq imkan verdiyi tikinti texnologiyasından istifadə olunur. Məsələn, Aran bölgəsində ona görə bizdə kilsə yoxdur. Aydındır. Bəs o dövrümüzə qədər gəlib çatmayıb. Yəni belə deyək. Altar məsələsi, o Ermənilərdə necədir, burada necədir? Məsəl üçün götürək Xudavəng ki, hal-hazırda ondan çox danışırlar. Bəli, Xudavəngdə... Bəs orada necə? Yəni, erməni kilisəsindən nə ilə? Bunlar əsas niyə Xudavəngə qabardılar? Çünki Xudavəngin fəaliyyəti birbaşa Albaniyada fəaliyyət göstərmiş apostolların fəaliyyəti ilə bağlıdır. Bu, Fadeyin adı ilə bağlıdır. Fadeyin şagirdi Yelisey, sonraki o Fadey fəaliyyətini başa çatdıra bilmir. Ondan sonra Yelisey təyin olunur. YSE-nin fəaliyyətinlə birbaşa əlaqəsi olmasa da, amma Faddeyin adı ilə bağlıdır. Və Faddeyin adı ilə bağlı olduğuna görə onu həm də bizdə o Faddey Daddey də gedir mənbələrdə və ona Dadivəng də deyilir. Məsələn, bu Dadivəngin o fəaliyyətini, bu kilisənin birbaşa apostolların adı ilə bağlı olduğuna görə onlar daha çox, çünki Albaniya bildiyimiz ki, 1836-cı ilə qədər Alban apostol kilisəsi fəaliyyətdə olmuşdur. Rus imperiyası tərəfindən Qafqaz Albaniyasının, Azərbaycan ərazisinin işğal olması və sonrakı proseslərdə bildiyimiz kimi Gürcüstan və Türkmençay sülh müqavilələri ermənilərin bura köçürülməsi və Alban mədəni irsinin mənimsəməsi prosesi gedir. Məsələn, mənbələrdə Alban apostol kilisəsinin fəaliyyəti və 16-cı dövrdə məsələn çox vaxt götürürlər Albaniyanın varlığının süqutunun 705-ci il Bərdə qurultayı ilə əlaqədar. Əslində burada Alban kilisəsinin fəaliyyəti 705-ci ildə yekunlaşmır. 705-ci ildə məsələn Varastırda həbsdən azad olunur, geri qayıdır, ölkəsini ərəblərə təslim edərək fəaliyyətini davam etdirir. Yəni burada hakimiyyətə gəlmiş Şero isə Alban knyazı həbs olunaraq demək ərəblər tərəfindən Suriya ərazisinə götürülür. Yəni bu fəaliyyət Albaniyanın fəaliyyətinin 8-ci əsr 1705-ci ilə fəaliyyətimizdə düzgün deyil. Ondakı dövrdə də Albaniya ərazisində Alban çarlığı knyazlıqlar formasında davam etdirilmişdir öz fəaliyyətini. Məsələn bu knyazlıqlar demək həm Eretiya knyazlığında, ondan sonra Alban Xaçın knyazlığında, Sünik knyazlığında bu proseslər davam etdirilmişdir. Amma əralda Natiq müəllim deyirsiniz ki, onlar qarışmamışdılar. Qriqoryan kilsəsi ilə qarışmamışdılar. Qarışmamışdı. Sadəcə olaraq burada təriqət fərqi. Necə ki bizdə İslam təriqətinin həm Şiə həm də Sünni demək daşıyıcıları varsa, həmin dövrdə xristianlığın monofizit və diafizit təriqəti. Lakin burada ermənilərin kütləvi şəkildə köçürülməsindən sonra onlar buradakı Alban maddi mədəniyyət nümunələrini mənimsəməyə çəkir. Burada mənimsəmə nədən ibarətdir? Məsələn, Alban tarixində qeyd olunur ki, həmin o Bərdə konferansından sonra diofizit ilə bağlı olan bütün maddi mədəniyyət nümunələri, kitablar və digər maddi mədəniyyətlər bir sandığa yığılaraq Tirtu çayına atıldı. Tirtu bu həmin Tərtər çayıdır. Aha. Yəni Alban katolikosların fəaliyyətinə bağlı olan bütün maddi mədəniyyətlər, yəni nümunələri burada yazılı ədəbiyyatdan söhbət gedir. Onlar yığılaraq küfr elan olaraq demək Tərtər çayına tökülmüşdür. Bu mənbələrdə öz əksini tapır. Yəni 19-cu əsrdə bu proses necə cərəyan edir? Məs onlar Albaniya ərazisindəki Alban kilsələrinin mənimsəməsinə başlayırlar. Bu mənimsəmə nə idi? Çünki həmin dövrdə Albaniyada müəyyən hissə Alban knyazlıqlarının fəaliyyəti davam etdirilir knyazlıq formada. Lakin İslamın yayılmasından sonra bu knyazlıqlar məlik titulu daşıyırlar. Bu da siyasi terminologiyadır. Çünki İslam dövlətinin dininin yayıldığı ərazilərdə knyaz ola bilməzdi. Ona görə onlara Alban knyazlarının məsələn məlik titulu verirlər. Bu məlik titulu fəaliyyəti də 15-ci əsrə qədər davam edir. 15-ci əsrdən sonra onlar artıq Alban apostol kilsəsinin qorucuları, məsələn, katolikosları seçilməklə öz fəaliyyətlərini davam edir. Məsələn, birinci Piotrun Cənubi Qafqaza yürüyüşü ilə bağlı onlar da müraciət edirlər ki, Alban dövlətinin bərpası ilə bağlı müraciətlər də daxil olmuşdur. Məsələn, onların fəaliyyəti ilə bağlı. Lakin assimilasiya siyasəti 19-cu əsrin birinci yarısından başlayır.
Bu da bir növ Alban yazılı və dini maddi mədəniyyət növlərinin məhv edilməsi. Alban məqsəd yönlü şəkildə bu aparılırdı. Məqsədin yönlü şəkildə əsasən dini ədəbiyyatların məhv edilməsi, epigrafik ədəbiyyatların məhv edilməsi. Aydındır. Çox sağ olun Natiq müəllim. Buyurun. Mən çoxlu informasiya aldım. Bax özüm üçün deyirəm və yəqin ki tamaşaçılar məndən də bu sahəni yaxşı bilən qat-qat, əlbəttə mütəxəssislər var öz yerində, amma buna baxmayaraq maraqlanan, tariximizlə maraqlanan tamaşaçılar da var. Bildiyimiz kimi ərazilər təkcə o daşlar, bu daşların hər birinin öz həqiqəti, öz tarixi, özünün o faktografik elə bir ki kökü var, əsası var. Təbii. Və biz də buna səyahət eləməliyik. Təkcə biz silahla qorumamalı, eyni zamanda biz öz elmimizlə, öz ərazilərimizi, öz vətənimizi qorumalıyıq. Bu isə o deməkdir ki, hələ də bizim qarşıda işlərimiz var. Əlavə, eləmək istəyirəm ki, çünki burada qısa vaxt ərzində 2000 illik bir tarixi danışmaq biraz mümkün deyil, amma biz davam edəcəyik söhbətlərimizi. Zaman-zaman qayıdacağıq və arzu edirəm ki, Allah bizi geri biz o yerlərdə çəkək, həmin o məkanlarda çəkək və mütəxəssislərin köməkliyinə orada göstərsinlər, sübut eləsinlər ki, bu məhz Alban manastırıdır, Alban kilsəsidir, Alban məbədidir. Çox sağ olun, Natiq müəllim, studiyamıza gəldiyiniz üçün.